Gülsü bəy, siz özünüz həm vətənlərimizə köməkdə, təxliyədə birbaşa iştirak edirsiniz və son məlumatları sizdən öyrənmək istəyirik. Bu saata dək neçə azərbaycanlı vətənə qaytarılıb, Ukraynadan Moldovaya keçidlə bağlı vətəndaşlarımızın qarşılaşdıqları hər hansı bir çətinliklər varmı? Buyurun, eşidirik sizi. Hanım, bildiyiniz ki, Xarici Nazirliği bu məsələ ilə çox ciddi məşğuldur və bizə də xüsusi tapşırıqlar verilib. Artıq Rumuniya Xarici Nazirliğinin danışıqları nəticəsi olaraq vizaya ehtiyac yoxdur. Sadəcə bura təxliyə olan vətəndaşlar Moldovada bizim tərəfimizdən yerləşdirilibdir. Hal-hazırda 500-ə yaxın bizim vətəndaşlar Moldovadadır, yəni sərhədi keçiblər. Sərhədi keçərkən heç bir problemim yoxdur, çünki bizim əməkdaşlar sərhəddə bu anda iştirak edirlər. Gələn vətəndaşlara yardım edirlər, o cümlədən onları taksilərlə, kiçik maşınlarla və avtobuslarla Kinyeva göndərirlər. Kinyeva isə biz onları qəbul edirik, yerləşdiririk və 50 nəfərə yaxın biz bugün Rumuniya üzərindən artıq vətəndaşlarımızı İstanbul Türkiyə aviakampaniyası ilə göndərdik. Yəni özləri kimləri imkanı var, biletlərini aldı, getdilər. Sabah inşallah bir təyyarə Azərbaycandan gəlməlidir ki, 168 nəfəri götürsün və ikinci təyyarə isə gələcəkdir. Birinci günü təqribən 150-170 nəfər də onda götürüləcəkdir. Yəni azərbaycanlılar burada körlük çəkmir. Biz onların üzərində tamamilə diqqətimizi saxlayırıq. Bu məsələlərdə Ukraynadan vətəndaşlarımızı sərhədə kimi gətirmələri üçün bir çox azərbaycanlılar bizə yardım edirlər. Yəni orada ayrı-ayrı fəaliyyət göstərən Azərbaycan diaspor təşkilatları da o cümlədən Ukraynanın Azərbaycanda Mehralı Qasımov, Fəxri Konsul bu işlərdə bizə kömək edir, yardım edirlər. Yəni bütün azərbaycanlılar bugün güclərini səfərbərliyə alıblar. 44 günlük müharibə ərəfəsində olduğu kimi prezidentimizin yumruğu ətrafında birləşərək bu işləri həyata keçirirlər. Və Moldovada fəaliyyət göstərən bizim Azərbaycan diaspor təşkilatı Konqres də bu işlərdə bizə aktiv kömək edirlər. Yəni durum bu, hal-hazırda budur. Bir məsələ də bizim üçün maraqlıdır. Bir ara ortaya məlumatlar çıxırdı ki, Ukraynadan qərb ölkələrinə və digər qonşu Ukraynaya qərb tərəfdə olan, qərb şimal qərb ərazisində qonşu ölkələrə keçməklə bağlı bir sıra problemlər yaşanır. Onu növbələrlə əlaqələndirirlər, həmçinin digər problemlərlə. İndiki vəziyyət nə yerdədir və xüsusən Moldovaya keçiddə, sırf Ukraynadan Moldovaya keçid prosesində hansısa çətinliklər yaşanır mı? Qətiyyən çətinliklər yaşanmır, çünki səfirin əməkdaşları və digər azərbaycanlılar volontyor kimi hal-hazırda sərhədlərdə bizim vətəndaşlara kömək edirlər. Xarici Nazirlik tərəfindən yayımlanmış həmin əməkdaşların cib telefonları artıq bütün Ukraynada yaşayan azərbaycanlılara var. Yəni həm səfirliyə, həm o əməkdaşlara gecə-gündüz zəng vururlar. Mən hal-hazırda işləyəm və gecəni bütün işdə qalacaq, çünki bizim bildiyimiz kimi sərhəddən bu gecə təqribən 150-170 nəfər də keçəcəkdir. Bizim əməkdaşlar onları qəbul edib avtobusla gecə Kinyeva göndərəcəklər. Yəni biz ona hazırıq. O ki qaldı digər ölkələrə, qərb yönlü ölkələrə, yəni Polşadır, Sloveniyadır, Slovakiyadır və digər tərəflərə isə Xarici Nazirimiz tərəfindən verilən tapşırıqlara əsasən artıq ölkələrlə danışılıb ki, bizim vətəndaşları 15 günlük müddət ərzində vizasız həmin ölkələrə buraxsınlar və ölkə daxilində 15 gün ərzində vətəndaşlarımız Azərbaycana qayıtmaq şərti ilə. Durum budur. Yəni, ölkə rəhbəri prezidentimizin verdiyi ciddi tapşırıqlar bugün əlbəttə Xaricilər Nazirliyi bu işi həyata keçirir. Biz isə onların idarələri kimi bu işlərlə məşğuluq. O, ölkə rəhbəri prezidentimizin verdiyi tapşırıqlar ciddi həyata keçirilir vətəndaşlarımızla bağlı. Vətəndaşlarımız təbii ki, Ukraynadan bir çox vətəndaşlarımız mühasirədə qalan şəhərlərdə hələ ki qalıblar, amma onların çıxması ilə də bağlı mühüm işlər aparılır. Dediyim kimi, bu işlərdə bugün bizə diaspor təşkilatları və Ukraynada yaşayan aktiv azərbaycanlılar da kömək edirlər. Təşəkkür edirik sizə, Qüdsü bəy. Həm efirimizə bağlanıb bizə son vəziyyəti çatdırdığınıza görə.